Değerli sözler, namusunu hissetmeye, bayrağını yükseltmeye, şanlı beden Azerbaycan, bizim cavanlar hazırdır. Hem namusunu hissedir, hem bayrağını ucaldır ve hele ki kahramanlarımız var, vetenimiz yaşayacak ve bu sözlere layık olmak lazımdır. Bu sözlere sahip olmak lazımdır. Bu sözlerin arkasında durmak lazımdır. Namusuyla, şöhretiyle, insan sevgisiyle ve vatan saygısıyla. Öpüyorum sizleri. Alkışlar. Oğlum, sizin sinemizde bu günü bize bahşeden 64 ildir cevabının numuna olarak. Təqvim ərəfəsindeyim, yəni dünya Azərbaycanlıların həmrəylik günü ərəfəsindeyim. Amma bu müstəqilliyi, bu həmrəyliyi bizə bəxş edən şəxsiyyət var. Və onun nə qədər də ağrılı olsa, anım günü gəlir. Mən istərdim biz bir də... Xalq artisti. Hər vaxt istəyirsiniz. Hər kəsi rəkdən salamlayıram. Hürmətli ziyalılarımızı, haqqlarımızı, gözəl müğənnilərimizi və mən öz adımdan Kural sizə. Bizim bu təşkilatçılığımızı mən hər zaman qeyd edəmişəm. Biz başqa ölkələrdə qırmızı xalını görəndə düşünürdük ki, nə üçün bizim Azərbaycan sənətçilərimizi belə bir mərasim yoxdur, amma şükürlər olsun ki, sizlərin bu aktivliyinizlə gördüyünüz gözəl işlərlə bu gözəl tədbir Azərbaycanda. Göstəriyə var. Alqışlar. Həqiqətən də xəbərləri APA-dan izləməyə dəyər. APA televiziyasında bütün xəbərlər operativliyi ilə seçilir. Çox təşəkkür edirəm diqqətiniz üçün və çox təşəkkür edirəm ki, diqqətiniz bütün hafayadı. Dəyərlərdən olun, bizi də bu dəyərli insanlarla bir cəhədə gördünüz üçün. Sağ olun. Təşəkkürlər.